Əziz bilgələr, bu dəfə sizi Azərbaycanın əfsanəvi dövlətlərindən biri haqqında məlumatlandıracağım. Söhbət gedir burada birinci Ərdəbil hakimliyindən, sonra Səfəvilər dövlətinin yaranmasına. Uzun müddətdən sonra Fatimə xanım yenidən qayıtdı heyətimizə. Rayondakı yasları yola verəndən sonra ölkə üzrə tura çıxdı. Şeyx Uslan adı uğrunda mübarizə aparır Fatimə xanım. Dəstəkləyir biz Fatiməni. Bir də ki, artıq bu videolardan etibarən girişdə belə bir hissə verəcəm ki, YouTube-la məşğul olmuş dəyərli dostlarımız deyir ki, girişdə bir 10 saniyəni izləyicilərinizə deyin ki, əziz izləyicilər, o bəyən düyməsini basın, o abunə ol düyməsini basın. İndi normalda bu dediklərim eləyib altdan abunə eləyib düymə zad açmalıdır. İndi onlar texnologiyamız inkişaf eləmir o qədər. Mən onun əvəzini eləyirəm, çıx eləyirəm. Yəni, şimdi uşaqlar, videonu bəyənin. Onsuz da mən sizdən pul almıram. Bir şey eləmə. Heç olmasa onu bəyənin ki, daha çox adamın qabağına çıxsın da, gələcəkdə planlarım var. İndi onları yavaş-yavaş eləmək lazımdır. İndi danışırıq Ərdəbil hakimliyinə. Ərdəbil hakimliyi əslində bir yığma dərsdir. Keçən dərslərimizin içində kiçik-kiçik ayrılıqda Ərdəbil hakimliyi haqqında danışmışıq. Hakimliyin yaranmasından danışanda, 13-cü əsrdən danışırıq. Hakimliyin yaranması Şeyx Səfin adındandır. Elə ona görə də Ərdəbil hakimliyi, həm də Səfəvi hakimliyi adlanır. Niyə bəs Ərdəbil hakimliyi adlanır? Çünki bu insanlar Ərdəbildə məskunlaşmışdılar, orada yaşamışdılar, ona görə də Ərdəbil hakimliyi adlanır. Dini görüş baxımından Şeyx Səfi özü əvvəlcə Sünni məzhəbin, Sünnə məzhəbin. Şeyx Səfiyyətin isə, yox, Şeyx Səfi desən kifayətdir. Hə, əvvəlcə özü Sünnə təriqətinin nümayəndəsi idi, məzhəbinin daha doğrusu. Sonra Şiyəliyi qəbul edir və artıq o və ondan sonra gəlmiş nümayəndələr, belə deyim ki, Şiyəliyi siyasi bir mübarizə elementinə çevirirlər. Azərbaycan cəmiyyətində ən böyük problemlərdən biri, məsələn, Sünni-Şiyə davasının başlanğıcı kimi İsmailə göstərməklərdir. Amma İsmaildən əvvəl artıq bu məsələ var idi. Şeyx Səfin dövründə İslam Şiyə istiqamət cəhətdən siyasiləşdirilmişdi. Şeyx Səfi, belə deyim ki, artıq sünniləri günahlandırırdı. Nəm dünyada ədalətsizlikdir, idarəçiliyin zəifliyidir, bu kimi şeylərdə şiyələri yox, sünniləri günahlandırırdı. Mən bu barədə Şiyə və sünni ayırmıram. Çünki ümumiyyətlə dini görüş baxımından insan bir xarakterə malikdir. Yaxşı insan, pis insan. Yəni istər sünni olsun, istər şiə olsun, istər sələf olsun, istər xristiyan, dini də bölmürəm. Yaxşı insan, pis insan var. İndi o biraz uzun bir məsələdir. Onu da sizə danışaram. İslamın içindədir, bəli. O barədə danışmaq istəmirəm. Və Şeyx Səfin dövründə dedi ki, Səfəvilərin, sülalənin, yəni tərkibinin daha çox təşkil edirdi, məsələn, əhalinin aşağı təbəqələri. Məsələn, sənətkarlar, kəndlilər, müəyyən qədər tacirlər. Çünki onlar daha çox əhalinin, belə deyim, ümumi iqtisadi vəziyyəti haqqında söhbət edirdilər, məlumat verirdilər, müdafiə edirdilər əhalini. Ona görə də təbii ki, kasıblar həmişə onu dəstəkləyən insanın yanında durur. Ən böyük siyasilər də həmişə hakimiyyətə gələndə kasıbların tərəfindən çıxış edir və bu istiqamətdə uğur qazana bilir. Şeyx Səfidən sonra bizə nümayəndə adı olaraq verilmişdir Şeyx Cüneydin dövrü. Cüneydin adını yazırıq. Cüneyd. Hakimiyyət ilini yazırıq 1447. Yarısını açmışam. Səbirli oldu. Tıxdın yedin, indi bədə dandan, qan dövranı gücləndir. Nə yemsən? Qismət. Şeyx Cüneyd haqqında danışanda bir balaca qayıdırıq Qaraqoyunlara. Hansı ki, 1449-cu ildə Cahanşah Cüneydi Ərdəbildən qovalıyır, bunu o vaxtda demişdim. Cüneyd də gedir Misir, Mesopotamiya, fırlanır, gəlir, Diyarbakırda dayanıb bir su içəndə görür ki, oradan bir bayraq sallanır. Sən demə, bu qoyunların bayrağıymış. Cüneyd gəlir Həsən bəyin yanına, bax Həsən bəydən danışıram mən. Həsən bəylə qohum olur, Həsən bəy buna bayısını verir. Və qohumluq münasibətləri qurulur bunlar arasında. Sonra Həsən bəy Cüneydi firitləyir. Cüneyd də ki, 1460-cu ildə Şirvana hücum edir, nəticədə Samur döyüşü baş verəcək. Bəli.
Şirvan hücumu zamanı, belə deyim ki, onun əsas hədəfi, ümumiyyətlə Səfəvlərin əzəli düşməni deyə bilərik ki, Şirvanşahlar olublar. Bilmirəm, dini görüşə görə mi belə imiş, yoxsa başqa bir xüsusiyyət var imiş. Əsas diqqətini onlar Şirvanşahlara yönəldiblər. Və Cüneyt də Şirvan sonrakı mərhələ Dağıstan üzərinə hücum eləyir və bu hücum zamanı Şirvanşah hökmdarı birinci Xəlilullah idi. Xəlilullah 1417-1462-ci illərdə hakimiyyətdə olmuşdu. Xəlilullahı, bəli. Xəlilullahın da müttəfiqi burada Cahanşah olmuşdu. Yəni, bizə desə ki, Qaraqoyunlular Səfəvlərlə mübarizə aparıbmı? Bəli, buradan götürəcək ki, Cahanşah həm Ərdəbildən bunu qovalayanda mənfi aurasını ortaya qoymuşdu, həm də Samur döyüşünə. Mən dövlət demədim, Qaraqoyunlular Səfəvlərlə dedim. Dövlət desə, hə, vəziyyət dəyişir. Samur döyüşündə Cüneydimi döyürlər, Cüneydimi öldürürlər. Bəli. May Cüneyd. Bizim Cüneyd. Mənim Cüneydimdir, May. May mənim döyür, əzizim. May mənim bizə, mənim Cüneydim. May mənim. I am Cüneyd, mən Cüneydəmdir. May mənim. Hə. My name is Asəf. Mənim adım Asəfdir. Hə. Name var axı orada. My name. Ago, name, name, name. Name ad deməkdir. Mənim adım Asəfdir deməkdir. My name Asəf. My name is Asəf. Is orada xəbər feilidir. Mənim adım Asəf. Hədə xəbərə birləşir də. Mənim. Aha. Mənim adım. Nəysə. Nəysə. Samur döyüşündən sonra irsilik prinsipinə əsasən hakimiyyətə Heydər gəlir. Heydər. Heydər Ağqoyunlu Həsən bəylə dostluq edir. Hətta keçən dərs əsnə Ağqoyunların içində bunu demişəm. Çünki Həsən bəylə bir yerdə, artıq orada Həsən Padşahla idi. Həsən Padşahla bir yerdə 68-69-cu ildə Əbu Səidə qarşı döyüşdə iştirak edir. Və onu da vurğuladım ki, sizə desə ki, Səfəvilər desə, Teymurlərlə mübarizə aparıbmı deyəsiz, aparıb. Harada aparıbdır? Həsən bəylə bir yerdə. Amma Səfəvi dövlətinə aid deyil bu xüsusiyyət. Səfəvi sülaləsinə aiddir. Hə, Heydərin bu fədakarlığından sonra Həsən onu götürür qucağına, aparır. 1470-ci ildə oturur Ərdəbil taxtına və bununla da faktiki hakimiyyəti başlayır. İrsili hakimiyyətdən çıxır, faktiki hakimiyyət. İrsi hakimiyyət artıq burada rəsmiləşir. Və bundan sonra əslində Ağqoyunlarda Həsən Padşahın ölümündən sonra Yaqub Padşah gəlir. Yaqub Padşah bu Heydərə qarşı nəsə düzgün hərəkət eləmirdi. Kürəkəni idi, yəqin ki, xoşu gəlmirdi kürəkəndən. Bəli, çünki Həsənin qızının yoldaşıdırsa, Yaqub da Həsənin oğludursa, Yaqubun kürəkən düşür. Bizdə yezinə deyirlər də, bacısının yoldaşı yəni. Bu şəkil. Kürəkən qızının yoldaşına düşür. Yaqubun bacısı buna əlifdə. Bəli. Səbir ol, deyəcəm. İrsi hakimiyyət oydu ki, atası ölüb deyə. İrsi hakimiyyət oldu ki, atası öləndən sonra, yəni 60-dan etibarən hakimiyyət artıq buna keçir. Çünki o oğludur. Faktiki hakimiyyət oldu ki, Ərdəbildə hakimiyyəti ələ alıbdır. Ona kimi Ərdəbildə deyilirlər, axı yenə Diyarbakır tərəfdə edilər. Və 3 dəfə, 83, 87 və 88-ci illərdə Şirvan və Dağıstan istiqamətində yenə hücuma keçir. Yəni, görsünüz, əzəri düşmən olduğu, Şirvanşahlarının düşmən olduğu ortaya çıxır burada. Və yekunda 1488-ci ildə Şah Dağ döyüşü baş verir. Şah Dağ döyüşü baş vermişdi Şirvanşahlarla Səfəvilər arasında, Səfəvi dövlətinə düşmür. Səfəvi sülaləsinə düşür. Şah Dağ döyüşündə Şirvanşahların müttəfiqi Yaqub Padşah idi. Şah Dağ döyüşündə Şirvanşahların hökmdarı Fərrux Yasar idi. Və ikisi birləşib 7000 başını yeyirlər və 88 Şahdağ döyüşündə öldürülür. Heydər öldürülür. Və indi yenə irsilik prinsipi əsasında bir dənə cümləni qeyd edelim ki, əslində qoyunda bunu demişəm. Yaqub Padşah Heydərin ölümündən sonra Ərdəbil hakimliyini müsadirə edir. Müsadirə edir nə demək oldu? Çünki dövlət, yəni dövlət tərəfindən ələ keçirilir. Ərdəbil mülk, xəzinə və s. Və bəli, işğal edir. 1488-94 Sultan Əli.
yazılmıyor ama bilmiyorum ne yapıyor bazı sistemlerde bu dövüşü var. Kızılbaş. Yok. Onu demedim. Elə belə deyərəm onda. Burada önəmli bir şey nə qalıb qəfil yadmaq üçün? Qızılbaş söhbəti. Yəni, bizə orada deyir ki, Heydərin dövründən etibarən Səfəvilər Qızılbaş adlanır. Başlarına 12 qırmızı rəngli nə bilim bir əmmamədir, nədir, belə bir şey doluyurdular. Yəni, bu, burada nətər cümlə çıxarda bilərlər? Qızılbaşlara aiddir desə, Cüneydə aid bir şey qoysa, ya Şeyh Səfiyə aid nəsə qoysa, səhvdir. Çünki Heydər və Heydərdən sonraçılar Qızılbaş adlanır. Yəni, Cüneydin Samur döyüşünə məğlub olub öldürülməsi Qızılbaşlara düşmüş. Məhsində Alqoninayın içində demişəm izahda. Dedim ki, bəyək düz deyilsən, onu əlavə eləyə bilərdim, amma yadına çıxıb. Üç dənə oğlum, bir də bacısı Aləmşah bəyəməyə həbs eləyir İstəxir qalasında. İndi sonra irsilik prinsipinə yenə 88-ci ildə Sultan, yenə deyirəm, irsilik prinsipinə 88-ci hakimiyyətə gəlir. Özü hakimiyyətdə döyüldü, həbsdə idi. Sadəcə sülalə davamçısı kimi Sultan Əli böyük qardaşı idi. İbrahim idi Sultan Əli, bir də ki, İsmail. Hə, sonra indi 92-ci ildə, bunu da qoyunlarda demişəm, Rüstəm Mirzə bunları həbsdən çıxardır. Həbsdən çıxardır, öz, belə deyim ki, sülalə nümayəndəsi Baysunqura qarşı bunların qüvvəsindən istifadə eləyir Sultan Əli ilə. Amma sonra bunların arasında problem yaranır. 1494-cü ildə Şəməsi döyüşü baş verir. Şəməsi döyüşü niyə baş verir? Çünki deyir, Rüstəm Mirzə Sultan Əlinin hakimiyyətinin yayılmasından narahat idi. Ona görə də Şəməsi döyüşü baş verir və yekunda Şəməsi döyüşündə Sultan Əli öldürülür. Şürlər İbrahimin İsmailin dalınca. Sonrakı mərhələdə İbrahim də öldürülür, bir dənə qalır izi, bizim izi. İndi Şəməsi... Gəl bura qalıb. Dur bura. Bu gördüyünüz ağıllı uşaq mən kimi ağıllıdır. Telefonu qoyub burada. Görürsünüz uşaq necə telefona bağlı uşaqdırsa. Telefonu burada qoyub çıxıb gedib evə. Get deyib. Ağlama, niyə ağlayırsan? Yarın saxtı, baxın, axı buraya gəlir. Telefonu qarşıdır, mən gəlməsəm də. Bilməmiş. Yaxşı gələ, 50 qəp qabağısın. Baxarsın. Sağ ol, ağlama, yalan şeydir. İsmail ilə bağlı belə bir əhvalat var. Bu, Alqoninlər nümayəndələr düşür İsmailin dağınca. İsmaili də Qızılbaş əmirləri götürüb gizlədirlər. Lahicanşahlıq adlı ərazidə. Alqoninlər gəlir, deyir ki, İsmail buradadır. Öldürməyə axtarırlar da. Sultan Əli neyinə edər? Kim? Dostluğun başını buraxıq, amma burada birini birindirir, deyirdi dostlar. Dostluğun üstündən iki gün keçir, deyir ki. Bu vaxtda dostluq qalar. Saat 1-ə işləyir. Hə. Deməli, İsmaili neyiniyib lahizən şahlıqlar? Bürüyüblər şeyə, atlar ağaçdan. Hə. O deyir ki, İsmail buradadır. Deyir yox. Deyib, and içiyorum. Bax, söz söyəcəm, and içsin. O deyib ki, and olsun tək Allaha ki, İsmailin əyəqi bu torpağa dəymir. İsmail də çox dədək, əyəqi dəymir torpağa. Yalandan da and içmiş, çıxmadı. Onlar da deyib ki, and içsin, çıxıq getdi. Çıxıqlar, getdilər, sonra ağaçdan İsmaili sallayıb, yenə toqqazla zadan vurur, İsmaili sallayıb. Eşşək boyda döldü də, İsmail 87 təvəllüddür. 94-də 5-6 yaşı var, görə neçə yaşı var ki? Bəbədir. Bələkdəkinə kimi öldürürdülər. O vaxt elə idi psixologiya ki, sonra böyüyüb qisas almağa istəməsin, qisas almağa işinə düşməsin. Ki, öldürə bilmirlər deyə düşür. Gözəm. Sonra indi Sultan Əlinin ölümündən sonra 94-dən etibarən irsilik prinsipi ilə, yenə deyirəm, irsilik prinsipi ilə keçir isiyə bizim. 1494-dən 1501-ə qədər olur isinin Mirzə dövrü. Yəni, Şeyx İsmail yaxud İsmail Mirzə. Bilmirəm, bəlkə də var. İsmail Mirzə dövründə. Mirzə dövrü bilsən haradaydı? Alqoninlərin süqutu vaxtında. Bu dövrdə nə baş veribdir? Onları sıralayım. Birinci növbədə İsmailin bu dövründə öz qüvvəsini topluyor. 1500-cü ildə Ərzincan müşavirəsi keçirilir. Bu eləmirdi. Mən dəfələrlə demişəm ki, İsmailin bu dövrdəki tədbirlərin heç bir İsmailin özünə aid deyil. Bu uşaq belə. 1500-cü ildə İsmailin neçə yaşı var? 13 yaşı. Yəni, bu 13 yaşlı uşaq belə şeyləri eləyə bilməzdi. Sadəcə onu taxta otuzdururdular. Qızılbaş əmirləri dövlət qurmağa başlayırdılar. Yəni, prinsip budur. Bizdə də deyirlər ki, cəmaat 15 yaşında, 14 yaşında dövlət qurub. Yer rədd oldu burdan da. Bu özün gücdən hərriyirdi. Özü yatıb, özü qura bilmirdi. İndi sonra da deyəcəklər ki, Asəf müəllim Səfəvi düşmənçidir. Xeyr,
Xahiş edirəm biraz realist olun. Eləcə nə bir adam axtarırsınız ki, ilahiləşdirəsiniz onu. Özü də kim? Gəlib 15 yaşlı uşağı tapmışsınız. Şimdi də şəkil silinib burada. Nəysə, Ərzincan müşavirəsində qərar alınır ki, gedirik qisasa. Müqavilə yox, müşavirə. Bilməlisən, bəl. Və bunlar yığışırlar, 1500-cü ildə hücum edirlər Şirvanşahlar üzərinə. Bəli. Və bu yürüşün nəticəsində Caban döyüşü baş verir 1500-cü ildə. Eyni ildə baş vermiş hadisələr deyə bilər. Caban döyüşü, Əbhər sazişi, Ərzincan müşavirəsi. Eyni ildə baş verir. Bəli. Nə oldu bayram? Cavanı döyüşü, Ərzincan müşavirəsi, Can müşavirəsi. Bir də nə dedim? Caban, Əpər sazişi dedim bir də. Cavanı döyüşündə İsmail və onun qoşunu Şirvanşahları məğlub edir. Cavanı döyüşü Səfəvi dövlətinə düşmür. Da hər dəfə xatırlatmaq istəmirəm bunu. Düşmür dövlətə. Hə, yaranacaq. Və Cavanı döyüşündə Fərrux Yasar öldürülür. İsmail Fərrux Yasarı öldürür. Və ondan sonra hücum edir Şirvanşahların, belə deyim ki, paytaxtına, yəni Bakıya. İndi biz 1501-ci ildə hadisələrdən danışırıq. Bir dənə burada diqqətli olaq. 1501 bir balaca qarışıqdır. Birinci növbədə təqribi deyək ki, 1501-in yazında Bakı qalasını ələ keçirdilər. Bakı qalasından sonra xəzinənin qaçırıldığı Gürüstan qalasının mühasirəsində gedir İsmail. Hə, aysa ol. Gürüstan qalasındakı, böyük ehtimal Şamaxdakı Gürüstan qalası nəzərdə tutur. Gedirlər Gürüstan qalasına, sonra eşidir ki, Alqoyunlardan Əlvənd Mirzə qoşun yığıb gəlir üstünə isinin. İsi də bunlara deyir ki, İsmailə deyir ki, yandaşlar da, gələk ala, sonra gedər. Bu da deyir ki, sizə Gürüstan qalası lazım, yoxsa obşa Azərbaycan, bir obşa Azərbaycan. Deyir ki, davay. Gürüstan qalasını orada qoyur, qoşunu yığır, gəlir Əlvənd Mirzənin üzərinə. Öz İsmailin qoşun cəhətdən Əlvənd Mirzədən zəif idi. Və 1501-ci ilin yayında Şərur döyüşü baş verir. Şərur döyüşü Səfəvi dövlətinə düşmür, yenə təkrar edirəm. Şah İsmailə düşmür, yenə təkrar edirəm. İsmail Mirziyə yaxud Şeyx İsmailə düşür. Yavaş-yavaş gedirəm, hələ danışmıram. Yenə deba dedim, axı düşmür. Şərur döyüşündə İsmail qalib gəlir, Alqoyunların birinci qolunu süqut uğradır. Sonra 1501-ci ilin payızında Təbrizi tutur və Təbrizdə öz dövlətin yaranır. Və bununla da Səfəvilər dövləti yarandı. İndi ikinci hissədə artıq dövlətin yaranması və digər proseslərdən danışacaq.